Hər vaxtınız xeyir olsun. İcbari tibbi sığortanın tətbiqi ərəfəsində pandemiyanın düşməsi bu sahədə bəzi işləri ləngitdi. Amma buna baxmayaraq, elə bu şəraitdə uyğunlaşmış vəziyyətdə artıq icbari tibbi sığortanın tətbiqinə ölkədə başlanılıb və bu proses sürətlə gedir. Son yeniliklərlə bağlı agentliyin departament rəhbəri Vüqar Qurbanovla söhbətləşəcəyik. Vüqar müəllim, xoş gördük. Xoş gördük. Bizdə olan məlumata görə artıq tibbi müəssisələrin birləşdirilməsi ilə bağlı məsələ gündəmdədir və bu başlanılacaq, yaxud başlanıb, detalları sizdən öyrənək. Bəli, sizin bildirdiyiniz kimi artıq icbari tibbi sığorta ölkə üzrə tətbiq olunmağa başlayıb. Ən son mərhələmiz Bakı, Abşeron, Sumqayıt ərazisi idi ki, bu ərazisi artıq tətbiqə başlanıldı. Və icbari tibbi sığorta agentliyi icbari tibbi sığortanın əhaliyə daha əl çatanlığını təmin etmək üçün və keyfiyyətli xidmət təmin etmək üçün bir sıra addımlar həyata keçirdi. Bunlardan da Bakı şəhər üzrə, Sumqayıtda və Gəncə şəhərində olan bir sıra tibb müəssisələrinin birləşdirilməsi addımı atıldı. İlk mərhələ olaraq Gəncə şəhərində artıq bu layihə həyata keçirilmişdi və bir sıra tibb müəssisələri artıq vahid bir tibb mərkəzi altında birləşdirildi və tibbi xidmətləri daha keyfiyyətli şəkildə əhaliyə təqdim etməyimiz üçün atılan addım oldu. Bakı şəhərində də bildiyiniz kimi kifayət qədər çox sayda tibb müəssisələri mövcud idi, xəstəxanalarımız mövcud idi. Və bundan bağlı da icbari tibbi sığorta agentliyi bu tibb müəssisələrinin birləşdirilməsini həyata keçirməyə başladı və bir sıra tibb müəssisələri artıq birləşdirilmə prosesi həyata keçirilib və vahid publiki qüşəs altında cəmləşiblər və digərlərinin də artıq birləşdirilməsi həyata keçirilir. Burada bu məsələnin həyata keçirilməsinə əsas addım odur ki, ölkə üzrə bilirsiniz ki, həkimlərin ixtisas bölgüsündə biraz çətinliklərimiz mövcud idi. Ondan bağlı idi ki, regionlarda və yaxud da Bakı şəhərinin özündə də bəzi xəstəxanalarda bir sıra ixtisas həkimləri daha çox sayda birləşmişdi. Digərlərində isə bəzi sahələr üzrə həkim çatışması, ixtisaslı həkim çatışmazlığımız mövcud idi. Buna bağlı da artıq bu tip məsələlərin birləşdirilməsi bu kadr resursunu daha effektiv şəkildə, daha faydalı şəkildə istifadəsinə gətirib çıxarır. Və bundan başqa da ilkin səhiyyə xidmətinin, yəni Ailə Sağlamlıq Mərkəzinin əhaliyə xidmətinin daha əl çatan olması üçün, yəni vətəndaşımız bir məhsələyə müraciət eləyəndə, yəni köhnə semaşka qaydası ilə deyil, artıq bütün dünyada qəbul olunmuş ilkin səhiyyənin tam fərqli bir sistemi tətbiq olunmağa başlayır Azərbaycanda. Və burada da vacib olmalıdır ki, ailə həkimləri institutu bərqərar olur və əhaliyə vətəndaş, yəni həm özü, həm uşağı bir müəssisəyə müraciət edərək tibbi xidməti əldə etmək üçün müraciət edə biləcək. Və bundan başqa da xəstəxanalarımızda bəzi ixtisas sahiblərinin, bəzi ixtisas həkimlərinin dediyim kimi məhdudluğu mövcud idi və bunda birləşmələr sayəsində bu məhdudluq da aradan qalxır ki, artıq vətəndaşımız bir müəssisəyə müraciət edəndə artıq tibbi xidmətləri bir müəssisənin ərazisində tam şəkildə əldə edə biləcək. Bu ilkin mərhələdir. Gələcək dövrlərdə daha uyğun bir addımlar atılacaq ki, əhali tibbi xidmətləri daha keyfiyyətli şəkildə, daha sürətli şəkildə əldə edə bilsin. Yəni, belə deyək, hər xəstəxanada baş həkim olacaqmı, yoxsa o baş həkimlər də artıq birləşdirir, bir mərkəzdə olacaq baş həkim, yaxud bu birləşmə və qruplaşma hansı miqyasda? Deyək ki, Xətai rayonu, Nizami rayonunda bir mərkəz mi olacaq, yoxsa bir neçə mi olacaq? Maraqlı sualdır və tibb sektorunu maraqlandıran suallardan biridir. Və burada da biz onu bildiririk ki, mərkəzlər üzrə tibb mərkəzləri vahid bir struktur altında birləşir. Amma o demək deyil ki, hal-hazıra qədər, bugünə qədər fəaliyyət göstərən baş həkimlər ixtisar olunur və onların birləşməsi nəticəsində onların vəzifə səlahiyyətləri azaldılır və s. Belə bir hal olmayacaq. Həmin baş həkimlərimiz birləşdirilən müəssisələrin baş həkimləri belə öz fəaliyyətlərini baş həkim olaraq davam etdirəcəklər. Və onlar da artıq öz xidmətlərini daha keyfiyyətli etmək üçün ciddi addımlar atmalıdır ki, yəni işlərin, birləşmələrin də nəticəsində əhali üçün faydalı bir tibbi xidmət ortaya çıxsın. Sadəcə burada struktur dəyişiklikləri dediyimiz kimi, yəni bir müəssisədə birləşməsi onun həm kadr resurslarının düzgün istifadə olunmasından, həm avadanlıq və s. kimi resurslarının daha uyğun şəkildə istifadə olunmasına səbəb olacaq. Əvvəllər bildiyiniz kimi, bir xəstəxanadan digər xəstəxanaya xəstənin köçürülməsi üçün və yaxud da ki,
poliklinikadan hər hansı bir xəstəxanaya göndəriş verilməsi biraz çətinliklərlə baş verirdi. Artıq Xətai rayonunda olan vətəndaşımız, yaşayan vətəndaşımız artıq məsələn 2 saylı Əfəndiyev xəstəxanasına müraciət etmək üçün artıq heç bir bariyer qalmır. Yəni əvvəl göndəriş alır. Əvvəl göndəriş alırdı. Artıq vətəndaşımız o ərazi üzrə tam sərbəst şəkildə poliklinikaya ailə həkiminə müraciət eləyir. Göndərişi ailə həkimi tərəfindən əgər stasionar müalicəyə və yaxud da daha ixtisaslı bir həkim müayinəsinə ehtiyacı varsa, heç bir bariyer olmadan artıq birbaşa müraciətlərini eləyə biləcək. Bundan başqa, həmin tibb mərkəzlərinin daxilində əvvəllər bildiyiniz kimi stasionar xidmət göstərən tibb müəssisələri ambulator xidmət göstərə bilmirdilər. Yəni bunun hüquqi əsaslanması yox idi. Artıq həmin tibb mərkəzləri həm poliklinik xidmət göstərə biləcəklər. Yəni xəstəxanada çalışan həkimlərimiz həm ambulator, yəni poliklinik qəbulları həyata keçirirlər, həm də ki stasionar rejimdə tibbi xidmətləri əhaliyə çatdıracaqlar. Bu daha da prosesin sürətli getməsi üçün və vətəndaşımızın sağlamlığı ilə bağlı problemi olan vətəndaşımızın artıq heç bir bariyer olmadan tibb müəssisəsinin müraciətini və sürətli şəkildə müraciətini təmin etmək üçün atılandım. O zaman deyək ki, yaxınlıqda olan xəstəxanaya qeydiyyatda olan bir vətəndaşın yəni mütləq ora getməsinə bir lüzum qalmır, elə deyilmi yəni? Əvvəllər vətəndaşlarımız xəstəxanaya qeydiyyatda deyildilər. Onlar sahə prinsipi üzrə poliklinikalara qeydiyyatdaydılar. İndi bizim məqsədimiz odur ki, yəni artıq ərazi prinsipi ilə yox, artıq ailə həkimi prinsipi ilə gələcək üçün əhali xidmət göstəriləcək. Yəni hər bir ailənin bir həkimi olacaq. Və ailə həkimi artıq xəstənin həm böyüyünə, həm uşağa baxdığı üçün bu bugünün reallığı deyildi. Yəni bugün bizdə sahə prinsipi ilə işləyən sahə həkimlərimiz, sahə terapevtlərimiz, sahə pediatrlarımız var idi. Amma artıq tibb universitetində artıq ilk məzunlardan verir bu ailə həkimliyi üzrə və artıq bu sistem oturuşundan sonra artıq ailə həkimləri bir ailəyə baxacaq və onun uşağında olan problemin xəstəxanaya göndəriş verilməsinə ehtiyac olacaqsa artıq həmin həkim, ailə həkimi göndərişi birbaşa verəcək və xəstə birbaşa xəstəxanaya yaxınlaşacaq. Hansı xidmət ki, həmin rayonun ərazisindədir, o xidmət orada olacaq. Hansı xidmət ki, digər rayonun ərazisindədir, onu birbaşa göndərişlə təmin eləyəcək ki, vətəndaş çox da digər məsələlərə müraciətə ehtiyacı qalmasın. Yəni, bizim vahid bir IT proqramımız var və həmin proqram hal-hazırda tibb müəssisələrində quraşdırılıb, poliklinikalarda var. Xəstəxanalarda var və daha geniş həcmdə xidmətləri əhaliyə təqdim etmək üçün artıq həkimimiz göndərişi verəndə artıq nabələd şəkildə verməyəcək. Yəni o artıq sistemə girməklə bilir ki, ta ki kompüter tomografiya xidməti üçün xəstəni hansı tibb müəssisəsinə, Bakı şəhərində olan tibb müəssisəsinə yönləndirə bilir və çox rahatlıqla da bu göndərişləri verir və vətəndaşımız da əziyyət çəkmir. Məsələn, son statistikalara fikir versəz, yəqin ki, müraciətlər Bakı şəhəri əhalisi üzrə müraciətlərin xəstəxanalara artdığının şahidi olarsınız. Yəni tibb müəssisələrinə artıq müraciətlər kifayət qədər çoxdur. Bu da icbari tibbi sığortanın uğurudur. Çünki vətəndaşımız müraciət etdiyi tibb müəssisəsində yüksək keyfiyyətli xidmət almağa əldə eləyir və nəticədə də əhali məmnundur ki, bu tibbi xidmətləri almaq üçün artıq özəl məsələlərə deyil, dövlət məsələlərinə daha çox müraciətlər başlayıb. Bizim də məqsədimiz o idi ki, əhali daha çox tibbi xidmətləri əldə eləyə bilsin və gələcək dövrlərdə də həm avadanlıq cəhətdən xəstəxanaların təmin olunması üçün ciddi addımlar atılır. Yəni bizim məqsədimiz odur ki, hər bir rayonda olan tibb mərkəzinin tərkibində, nəzdində həm yüksək keyfiyyətli xidmət dediyimiz, yəni yeni çıxmış avadanlıqlarla təmin olmuş tibb müəssisələrimiz olsun və əhali kompüter tomografiya xidməti üçün artıq özəl məsələlərə deyil və yaxud da MRT müayinəsi üçün özəl məsələlərə deyil, artıq dövlət səhiyyəsinə daxil olan tibb məsələlərinə müraciət eləsin. Laborator xidmətlər üzrə avadanlıqlar artıq tibb müəssisələrində quraşdırılır və orada artıq üst səviyyəli laborator xidmətləri həyata keçiriləcək ki, bu həm xəstəliyin erkən dövrdə aşkar olmasına səbəb olacaq, həm də ki, xəstəliklərin ağırlaşmasının qarşısını alacaq. Və əhalidə inşallah ki, tam sağlam şəkildə və sağlamlığı ilə bağlı problemlərini bizə etibar eləyərək tam sağlam şəkildə həyatlarını davam eləyəcəklər. Vüqar müəllim, əgər biz ölkə üzrə vahid bu sistemi tətbiq ediriksə və icbari sığorta modelini tətbiq ediriksə, deməli ölkə üzrə ən ucqar yerdən tutmuş paytaxta qədər hər yerdə belə deyək, xəstəxanaların səviyyəsi, eləcə də həkimlərin kadr olaraq səviyyəsi çox da fərqlənməməlidir. Yəni eyni olmalıdır. Buna çalışmalıyıq.
bu istiqamətdə hansı bir adımlar atılır? Bu istiqamətdə də adımlar atılır. Yəni, hal-hazırda bizim də əvvəlki çıxışlarımızda bildirdiyimiz kimi tibb müəssisələri kateqoriyalara bölünəcək. Yəni, bizim məqsədimiz odur ki, dövlət səhiyyə sistemində fəaliyyət göstərən tibb müəssisələrimiz arasında həm rəqabət yaransın, həm də bizim dövlət səhiyyə sisteminə daxil olan tibb müəssisələrimizdə özəl müəssisələr arasında rəqabət yaransın və bu nəticədə də həm özəl sektorda, həm dövlət sektorunda tibbi xidmətin keyfiyyətinin artmağına gətirib çıxaracaq bu. Və sağlam rəqabət mühiti yaratmaq istəyirik və burada da vacib olan odur ki, dediyim kimi, avadanlıq təminatına görə, kadr potensialına görə, xəstəxanada çalışan, yəni elmi dərəcəsi olan mütəxəssislərimizin sayına görə artıq bu kateqoriyalar təyin olunacaq və xəstəxanalara kateqoriyalar veriləcək. Və orada çalışan həm rəhbərliyin, həm də ki, personalın əmək haqları da bu kateqoriyalardan asılı olacaq. Və ona görə də bundan bağlı ciddi adımlar atılır və bundan bağlı da yaxın müddətdə bu kateqoriyalar və əmək haqqının tənzimlənməsi ilə bağlı mətbuata geniş bir məlumat veriləcək və o barədə də geniş açıqlamalarımız olacaq. Qaydan ailə həkimi məsələsinə, yəni yeni modeldir bizim üçün əlbəttə ki, amma biz bayaq dedik, yəni əvvəl pediatr olurdu ailəyə, yəni qəbul edirdi, digər ixtisaslardan həkimlər olurdu. Yəni əvvəl ailə həkimi yəni kadr potensialımız nə qədərdir və terapevtləri bura cəlb etmək olarmı ailə həkimi, yəni yaxın olaraq, yəni bu tip terapevt dedim, bəlkə sizin başqa bir ixtisaslar cəlb etmək istəyirsiniz və bu bir ailə həkimi neçə ailəyə xidmət göstərəcək təxminən? Pilot dövründə, yəni icbari tibbi sığortanın ölkə üzrə tətbiqi dövründə ailə həkimliyi, ailə həkimlərimiz çox az saydaydı, yəni məhdud saydaydı. Çünki həmin dövrdə Azərbaycan Dövlət Tibb Universiteti bu sahə üzrə ixtisas vermirdi və artıq pilot müddətində də biz Səhiyyə Nazirliyi ilə Tibb Universitetinin rəhbərliyi ilə bu müraciətlərimizi ünvanladıq və buna bağlı ciddi tədbirlər atdılar, sağ olsunlar və artıq o ixtisaslar üzrə artıq universiteti bitirmiş şəxslər var və onlar da müraciət eləyir. Bundan başqa xaricdə, yəni Türkiyə Respublikasında, Almaniyada və digər ölkələrdə artıq bu sahə üzrə ixtisaslaşmış kadrlarımız ölkəyə dönür və onlardan da biz faydalanırıq. Ailə həkimi əslində bizim normativlərimiz var ki, yəni bütün dünyanın qəbul elədiyi və Səhiyyə Nazirliyi tərəfindən tənzimlənən sayılar var ki, bir ailə həkimi neçə nəfər uşağa baxa bilər, bir ailə həkimi neçə nəfər böyük adama baxa biləcək. Ailə həkimliyi dediyimiz burada yalnız terapevtik ixtisaslar üzrə göstərilən xidmət nəzərdə tutulmur. Burada həm terapevtik ixtisaslar üzrə, həm pediatrik ixtisaslar üzrə ilkin səviyyədə göstəriləcək. Həm də ki, ginekoloji və yaxud da ki, hamiləliklə bağlı problemlərin ilkin səviyyədə xidmətin həyata keçirilməsi nəzərdə tutulur. Və buna görə də, yəni burada yeni doğulmuşların patronajından tutmuş hamilələrin 9 ay ərzində təqib edilməsi və onların bütün müayinələrinin həyata keçirilməsi və bu kimi geniş həcmli bir xidmətdir. Azərbaycan üçün dediyiniz kimi, yəni yeni bir layihədir və çox qısa müddətdə həll olunacaq bir layihə deyil. Bunun üçün kadr resursu o səviyyədə olmalıdır ki, yəni tam olaraq ailə həkimliyi bütün ailə sağlamlıq mərkəzində fəaliyyət göstərə bilsin. Biraz geniş həcmli layihədir, amma icbari tibbi sığortanın tətbiqi üçün vacib olan layihələrdəndir. Çünki icbari tibbi sığorta maliyyə yükünü, tibbin maliyyə yükünü daşıyır və məqsəd orada olmalıdır ki, yəni ilkin dövrdə xəstəlik aşkar olunsun ki, onun müalicəsi üçün və ağırlaşması üçün xərclər az tələb olunsun. Və ona görə də ilkin səhiyyə xidməti, ailə sağlamlıq mərkəzləri bu xidməti tam şəkildə həyata keçirməlidir. Amma hal-hazırda biz əvvəldən mövcud olan resursların hesabına bu iş qurmağa çalışırıq. Burada da əsas istifadə elədiyimiz resurslar sahə həkimləri, sahə terapevtləridir, sahə pediatrlarıdır və qadın konsultasiyalarında işləyən ginekoloqlarımızdır. Bu resurslardan istifadə edirik ki, yəni cəmləşdirilmiş şəkildə ailəyə tibbi xidməti təmin edə bilək. Amma bir müddət sonra artıq ailə həkimləri tam formalaşdırdıqdan sonra bu məsələ də tam əllini tapacaq və ailə sağlamlıq mərkəzlərimiz bu xidmətləri daha yüksək səviyyədə xidmət verəcək. Qısaca olaraq bir məqam aydınlıq gətirdi. Sizin icbari tibbi sığorta üçün təklif etdiyiniz bir bəlli paket vardı. O paketdəki, belə deyək, hansı xəstəliklərdən insanlar daha çox müraciət edir, daha çox istifadə edir? Biz ölkə üzrə tətbiq eləyəndə, yəni pilot layihə başlayanda həm əhali məlumatsız idi, həm həkimlərimiz bu sahə üzrə məlumatsız idi və pilot layihənin ilk üç ayında artıq əhali də maarifləndi və vətəndaşlarımız artıq müraciət etməyə başladılar.
və ilbəil bu xidmətlər zərfi dediyimiz paket yenilənməyə başladı. Və ölkə üzrə ilk etapda biraz daha məhdud şəkildə tədbiq olmağa başlamışdı. Xidmətlər daha sayda davam. Bir müddət yeni ildə daha fərqli paketlər verildi. Və hal-hazırda əhali 2500-dən çox tibbi xidmətdən xidmət göstəririk. Və müraciətlərimiz əsasən daha qiyməti bahalı olan, daha yeni texnologiya ehtiyacı olan əməliyyatlara və müayinələrdir. Bunlar əsasən ortokoronar şuntlama əməliyyatlarıdır, angioplastika əməliyyatlarıdır, neyrocərrahi əməliyyatlarıdır ki, hansı ki əvvəllər vətəndaşımız həmin xidmətləri əldə etmək üçün özəl müəssisələrdən tibbi xidmətləri əldə edirdi və kifayət qədər böyük məbləğlər ödəmək məcburiyyətindədir. Amma hal-hazırda icbari tibbi sığorta bunu tam əhatə etdiyi üçün vətəndaşımız rahat şəkildə tibb müəssisəsinə müraciət edir, oradan göndərişi alır və özəl müəssisələ müqaviləmiz olan özəl müəssisəsinə bu xidməti ödənişsiz əldə edir. Təşəkkür edirəm, minnətdaram. Çox sağ olun. Xəstəlikdən heç kim sığortalanmayıb sözü artıq köhnəlib, yəni xəstəlikdən sığortalanmaq mümkündür. Və bu sığorta işi Azərbaycanda bugün yerinə yetirilir. Əlbəttə ki, xeyrini, faydasını günü bugün görə bilməliyik. Bunun üçün zaman lazımdır və mən inanıram ki, yaxın gələcəkdə Azərbaycanda öz sağlamlığını sığortalamamış vətəndaş qalmayacaq hələlik.